Ermənilər tərəfindən işğal olunması onların hər üçünü dərindən sarsıdır. Ağdam, Cəbrayıl, Füzuli hər yeri döyüşlərə gedirdilər. Şaifli Kafan döyüşündə yaralandı. Bir ay hospitalda yatdı. Yarımı çıxdı o hospitaldan. Dedim ki, çıxma, qoy yaxşı ol yenə. Dedi ki, yox, uşaqlar yanıma gəlirlər, vəziyyət pisdir, mən dözə bilmirəm. Oradan çıxdı, bir də əlavə qayıtdı orduya. Zəngilan rayonunun siqutundan sonra hər üç dost valideynləri ilə görüşmək üçün Bakıya gəlir. Lakin burada qalmaq onları çox sıxır. İki gündən sonra onlar Bakıdan birbaşa Göranboy rayonuna, döyüş poligonuna yola düşürlər. Bir neçə gün təlim keçdikdən sonra Cəbrayıl batalyonunun tərkibində Ağdamın Güllücə kəndinin müdafiəsinə göndərilirlər. Pərvizin atası Həsir kişi oğlundan nigaran qaldığına görə döyüş bölgəsinə yollanır. Onları Ağdamla gəlib tapır. Üç gün gecə gündüz orada Ağdamın Güllücə kəndi uğrunda döyüşmüşdülər. İndi orada şəhid olan olmuşdu, ondan da yaralanan hamısı çıxarılıb. Onları əvəz edən batalyon gəlmişdi ora. Bunları çıxartmışdılar o bağın içində biraz dincəlməyə də 3 gün gecə gündüz döyüşüblər. Sonra biraz keçəndən sonra dedilər ki, bəs buradan seçilirlər Füzulinin müdafiəsinə adam aparırlar. Onlar əsasən qumbaratandan istifadə edirdilər. Bu silahı işlətmək həm çətin, həm də qorxulu idi. Çünki snayperlər ilk olaraq onları hədəf alırdı. Bugünkü kimi yadımdadır. İşıqlıdan kamaz gəlirdi, canlı qüvvə. Bir dənə T-70 tank gəlirdi, bir dənə də OAZ gəlirdi. Hətta birinin qabağında bir bayraq kimi də vardı. Pərviz kamazı vırdı qabaqda. Tankı Ramazan çıxdı, vırdı. Rəhmətli Vüqarda OAZ-ı vırdı. Üç nəfərdir, üç, hərəsi birini götürdü. Bunu məhv eləyəndən sonra ermənilər hətta həmən o hadisədə meyitləri yığanda bayraq qaldı, ağ bayraq. Hərdən bir, digər qonşu rayonların müdafiəsində iştirak etmək üçün onlardan bir peşəkar döyüşçü kimi də istifadə edirdilər. Horadizin alınması uğrunda əməliyyat başlayırdı. Biz bir neçə saatin ərzində topalaşıb Pərviz, Ramazan, Vüqar, Məhərrəm, Əvəz, mən, Nurəli var idi. Bir batalyon şəklində yığıldıq könüllərdən ibarət, oradakı döyüşlərə qatıldıq. Döyüşə gəldi Şükürbəylinin, aşağı Seyid Əhmədli, Korqan, aşağı Əbdürrəhmanlı, Seyid Əhmədli kətlər uğrunda çox qızın döyüşlər gedirdi. Qubadlının Başarat kəndi istiqamətində yerləşən Başarat yüksəkliyi uğrunda gedən döyüşlərdə, Ağdamın Papravənd kəndinin müdafiəsində, Cəbrayıl rayonunun döyüş bölgələrində də onlar fəal döyüşçü kimi ön sıralarda vuruşublar. Mən özüm də dözənmədim. Mən buradan qaçdım, getdim rayona. Rayona könüllü olaraq yazıldım batalyona. 709 nömrəli hərbi hissəyə. Nüvəddi batalyonuna. Hökumətimizin də belə bir qərarı vardı ki, iki oğuldan biri evdə olmalıdır, biri orduda olmalıdır. Mən təkid elədim ki, sən qayıt gedib, sən təzə gəlmişsən əsgərlikdən. Mən buradayam. Gördüm, yox, mümkün deyir. Nə qeyd elədim, gördüm, mümkün deyir. Ta ikimiz də qaldıq orada. Onlar sərras atmaqda sanki bir-biri ilə yarışa girirdilər. Növbə ilə qalxıb atəş açır, düşmən texnikasını bir-bir sıradan çıxarırdılar. Onlarla birlikdə döyüşən döyüş yoldaşları bu anları daha yaxşı xatırlayır. Hətta Şəhid Rəhmanda orada da bir dənə T-70 tank qurulub. Bu uşaqların yanı fədasında olub. Həmən o texnikanı vurandan sonra ermənilər əlavə canlı qüvvə buraxdılar üstümüzə. Əlavə. Yəni, əlavə qüvvə gəldi. Biz çəkilmədik də. Onlar şəhid olan saniyəsinə qədər mən onların böyründə olur. Bir müddət sonra komandanlığın əmrinə əsasən, onları Füzuli rayonunun yuxarı Seyid Əhmədli kəndinin müdafiəsinə yola saldılar.
Rızayev Vüqar dostları Ramazan və Pərvizdən 2 yaş balaca olsa da, öz adına doğruldan bir oğul idi. Üçü də eyni müəllimlərdən tərbiyə alıblar. Eyni müəllimlərin təlim tədrisini qəbul ediblər. Üçü də tərbiyəli, yaxşı ailələrin, belə də tanınmış ailələrin uşaqlarıdır. Elə vaxt olurdu ki, görsən, biraz gec gələrdi də, nənəsi icazə verməzdi o tərəf, bu tərəfə geçsin. Nabat bizə zəng eləyərdi. Ki, bəs sizlərdilər bunlar, deyirdim, hə, və yaxud onlara gedirdim, mən axtarırdım. Üçü də tərbiyəli, ağıllı. Elə bir ki, çox qəribə onlarda belə dostluq, mükəmmlik var idi. 1992-ci ildə hərbi xidmətə çağırıldığı vaxt, əvvəlcə Zəngilanda, sonra Goranboy, Ağdam və Füzuli rayonlarında xidmət göstərdi. Ermənistanla həmsərhəd olan Şükrətaz yüksəkliyində, Bartaz və Sobu kəndlərindəki döyüşlərdə yaxından iştirak etdi. Bizim soldatlardan da gedilmişdi bulaqdan su gətirməyə. Bir də baxıb görürlər ki, orada bulağın qırağında bir 7 dənə ermənilərin razvedçikləri gəliblər. O Sobu bulağı yoxdur. O bulağın yanındadır. Vüqar, ondan sonra bir 10 nəfər gediblər. Gediblər, onların vurmuşdular. Onlar bizimkilərdən də 2 nəfər yaralanmışdı. Onu vurub qoymuşdular qırat maşınına, gətirmişdilər Mincimana. 1992-ci ilin ağır günlərində dekabr ayının 10-unda Pərviz, Ramazan, Vüqar ilə tanışdığım olur. Mən bir komandir kimi onların bütün cəsurluğun, onların vətən sevməyin, cavan da olsa öz Azərbaycan torpağının hər qarışının qiymətini, qədrini bilən bir oğlan kimi tanımışam. Zəngilan rayonu işğal olunduğu vaxt Vüqar ailəsinin sorağını İmişli rayonundan alır. Gedib ailəsini orada tapır. Lakin vətən, yurt təəssübü onu geri qayıtmağa məcbur edir. O dostları ilə birgə yenidən döyüşlərə qatılır. Bura gələndən sonra Vüqarı saxlamaq olmadı. Dedim, gecənin gedəcəm. Dedim, ay oğul, o pis vəziyyətdə hələ gəlmişik, yaxşı məskunlaşmamışıq, heç bilmirik yerimiz, yurdumuz, axı bu vəziyyətdə sən hara gedəsən? Bir qoy görək, hələ indi gəlmişik, heç bilən yoxdur, biz harada yaşayırıq. Dedim, vətənə oğul lazımdır, oğlum da bilməm, mən getməyəcəm, kim gedəcək? Bir də xəbərini aldıq ki, gediblər Ağdama. Ağdam deyildi, Ağdamda bunlar düşdülər mühasirəyə. O mühasirədən çıxandan sonra bunları Füzuliyə apardılar. Üç dost idilər də onlar. Orada Akopda qrankəmət atırdılar onlar. Ramazan, Pərviz, Vüqar mənim gözümün qarşısında erməni 66, qaz 66-da erməni maşını çit dolu o qara istiqamətinə gələndə hücuma keçiblər. Mənim gözümün qarşısında hücuma keçdilər. Qrantamiyyatla, pülyomotla onların hamısını məhv elədilər. Bu gözümün qarşısında olub. Sonra da qorqanın alınmasında, Seyid Əhmədin alınmasında bu uşaqların çox böyük itdiyi olub. Vüqardır, Pərvizdir. Can atırdılar ki, torpağa geçsin, Zəngilana geçsinlər. Füzulidə düşmənin bir tankını, bir qaz 66-sını bu düşmənin o vayənin içində olmaqla bunu qrantamiyyatla vurmuşdur. 1994-cü ilin yanvarın 17-sində Yuxarı Seyid Əhmədli kəndinin müdafiəsi uğrunda gedən döyüşlərdə səngərdə yer dəyişmə zamanı atılan top mərmisi hər üç dostun həyatına son qoydu. Üçü də bir yerdə, bir səngərdə haqqın dərgahına qovuşdular. Ölüm bu gəncləri ayıra bilmədi. Onlar dostluğu daş kimi möhkəm, od kimi isti, su kimi saf, torpaq kimi əziz tuturdular. Onlar üç dost idilər. Ramazan, Vüqar, Pərviz. Üçü də eyni yerdə anadan olmuşdular. Zəngilan rayonunun Mincivan qəsəbəsində. Üçü də eyni məktəbdə təhsil almışdılar. Nərman Nərmanov adına Orta Ümumi Təhsil Məktəbində. Erməni qəsbkarları torpaqlarımıza qarşı təcavüzə başladığı vaxt
Üçü də silaha sarılıb vətənin müdafiəsinə qalxdılar. Eyni cəbhələrdə döyüşdülər. Onların qisməti sanki eyni yazılmışdı. Eyni gündə, eyni tarixdə şəhid oldular. Bugün şəhidlər xiyabanında eyni yerdə yanaşı uyurlar. Bəlkə də bu eynilərdir onları birləşdirən, onları əbədləşdirən, onları ölümsüzləşdirən. Onlar dostluğun müqəddəs andına əbədi olaraq sadiq qaldılar. Onlar vətən uğrunda şəhid olsalar da, nə vətən, nə də ki xalqımız onları unutmur. Onlar bizim qəlbimizdə yaşayır və yaşayacaq.